Azərbaycan Yazıçılar Birliyinin üzvü Akif Əhmədli ona bu il Qazaxıstan Respublikasının prezidenti Qasım Cömart Tokayevin razılığı ilə verilən beynəlxalq Alaş ədəbi mükafatından imtina edib. Səbəb isə Qazaxıstan-Qırğızıstan sərhədində yaranan problemlə bağlıdır. Belə ki, Qazaxıstanlı yazıçı Ojas Süleymanovun 85 illiyində iştirak etmək və təltif olunan mükafatı almaq səbəbi ilə Qazaxıstana səfər edən Akif Əhmədlini heç bir əsas olmadan Qazaxıstanlı sərhədçilər ölkə ərazisinə buraxmayıb. Sən deyir orada təxribat törədə bilərsən. Ya başka bir iş görə bilərsən. Çox məhdətlər qalması bir şeydir. Orada sərhədçilərin çox ciddi mübahisəm oldu. Mən deyim, belə bir yüksək səviyyəli bir tədbirə dəvət olmuşam. Təsəvvür edin ki, Olcaz Süleymanov 85 illik jubileyi Almatada Prezident Tokayevin göstərişinlə igidası altında keçirilir. Və orada mənim çıxışım nəzərdə tutulubdur. Hamısını göstərdim, ona heç bir reaksiya verilmədi. Sadəcə olaraq görünür onları bir məsələ narahat elədi ki, mən Qırğızstanda olarkən Batken bölgəsində olmuşdum. Akif Əhmədli deyir ki, 35 nəfər Qırğız vətəndaşı Tacikistan tərəfindən öldürülüb. 12 yaşlı Mədinə adında qız öldürülübdü. Onun kəndində oldum, onun oxuduğu məktəbdə oldum. Sonra Pişek şəhərində anası qarnına güllə yarası alıbdı, bir də 8 yaşlı kiçik bacısı ayağından yaralanmışdı. Yəni, vəziyyət belədir. Görünür, nəyə görə, nəyə əsas gətirdi, onu bilmirəm. Mənə sadəcə olaraq tələb elədilər ki, sən get bizə Qırğızstanın, Azərbaycanın Qırğızstandakı səfirliyindən sənət gətir ki, burada heç bir qanun pozuntusu eləməyəcəksən Almatıya gələndə. Çox məntiqsiz bir qərardır. Akif Əhmədlinin sözlərinə görə, Azərbaycanın Qırğızstandakı səfiri Türkiyədə ezamda olduğuna görə, o, baş verən problem səbəbindən müraciətini Qazaxıstanın Qırğızstandakı səfirinə edib. Lakin o da köməyinə yetməyib. Bir ölkə ki, məni buraxmırlar, həmin ölkənin mükafatımı həmin nəyimə lazımdır. Özdə ömrümü qoymuşam, sadəcə olaraq onların yazıçılarını tərcümə eləmək üçün. Orca Süleymanovu tərcümə eləmişəm, Moxtar Şaxanovu tərcümə eləmişəm, Abayı tərcümə eləmişəm. Gördüyünüz bu sazda mən Orca Süleymanovun 85 illik jubileyi üçün almışdım, ona hədiyyə eləməli idim. Sözün əsl mənasında Orca Süleymanovun telefonla danışanda çox həyəcanlandı. Bildi ki, mən ona Azərbaycanın belə bir milli qürurunu, milli sərvətini aparıb gətirəm, gözləyirdi. Beləliklə, onun Qazaxıstana səfəri baş tutmayıb. Bununla da şəxsinə verilən mükafatdan imtina edib. Akif Əhmədli deyir ki, sazı Ojas Süleymanova Qazaxıstanda verə bilməsə də, bunu Qazax yazıçı Bakıya gələrkən və yaxud Molla Pənah Vaqifin yubileyi keçirilərkən ona Şuşada təqdim edəcək.